Yenə sel axır, kəndə baxan yoxdur. Kəndə su elə bir heç bir problemi həll eləyən yox. Hə, gəl. Rantır geldi kayıttı. Öyle böyle düzeltti kayıttı yalandan. Öyle kalakatının kalmasın diye gelip öyle böyle düzeltip gidinler. Hiç nerede fikir vermiyorlar burada. Burada hiç yollar, özünüz fikir verirsin, yollar da dağılıktı. Hiçbirine kömek yoktu. Burada hükümet yoktu, yok. Bir kömek edemirler. Yine Bakı'dan kayış edilip gelip bir encam tapsınlar burada. Elə bir ölüm xatırlayıram mən. O günü ölüm xatırlayardım ki, ay Allah, bu nə fələkətdir, bu nə işdir. Heylə bir fələkət oldu. Pensiyanı düzəlmişəm mən. Milyon götürüb düzəlməmişəm. Mən pensiyanı dilimlə düzəlmişəm. Bayarlıq birini düzəlmişəm. Gələn ay 15 ildir bu yarımçıq, 15 ildir mən pensiyamı vermişəm bayarlərə bu dəmzada. Gən bölçəmə oylanlar deməsinlər. Hinlə öldü. Ben de bunu da sev gelip bileyim. Şimdi bunu bir hükümeti bir yersi yoktu. Gel diye bunu düzeldim. Bizim derdimize şemşola yoktur. Ay millet bunu paylaşıyorum bak. Görsün harayla geldim bakın. Emimizi sel götürüp boynundan dolu altından çıkıp. İndi ürtüvətdən yata bilmirəm. İki günlə məni qaçırıb qızım evində qaldım. Vəziyyətimiz budur. Bizə baxan yoxdur. Böyüyümüz yoxdur. Böyüyümüz baxmır bizə. Bilmir yaranmışıq, varıq, yoxuq. Deyə burası çevir, deyə bax, parvodayı görsəm, fikir verici oraya qədər suyudur. Senin qabağını ala bilərlər. Bir iki saat zaatdır, üç saatdır işdir. Gəlib onu düzəldə bilərlər, bəndləri düzəldə bilərlər. Bəndləri trafının qabağını böyük bir dənə qanov açarlar, sel gəlməz. Bunu deyiləmirlər, heç biri yaxın gəlmir. Yalandan bədlər verirlər, anladırlar. Bu da 10 ildir, 15 ildir cəmaatı anladırlar, heç nə də yoxdur. Evlərimizdə bax, belə çat baş verir. Söküntü baş verir, hamısı selin fəsadlarıdır. Hə, bax, belə günü-gündən də evlərimiz bax, çatlayır. Yəni, yaşı qorxudan Allah and olsun, gecə yəni, uşaqları zadı qoymuram. Lüst durur, zat hamısı gecə bir də baxsan yerlənir. Asfalt suavadın bu su idarəsindən şey gəlmiş, texnikalar gəlmiş, kürəyən gəlmişdi. O da sel qutarandan sonra gəldi, çıxdı. Heç o da yarım çıxdı, getdi buradan. Yəni, bir tədbir zadı edib eləmədi. Hə, yəni, bax, küçədə su axları var da, bu yığıntı sular axıb getmək üçün, götürmək üçün. Heç onu təmizləyən də yoxdur. Hamısı birləşibdir, düpbələm düzdür. Su sel gələndə elə oradan basıb dolur evlərin altına, padvallara.